Дарья Трубникова, Беларусь Алина Гарнашко, Болгарстанлы Катрин Тасева, Италия тәмсілшісі Александра Аджур Джукуладзе, Аджур Джукуклезе, özür istedim, çok çetin telaffuz olunan bir soyadı var. İtalya temsilcisi İsrailli Linoy Ashram, bu çok tecrübeli bir gimnast. Özbekistanlı Sabina Tashkenbayeva, Amerikalı Laura Zeng ve Rusyalı Lala Kramarenko. Ve görürsünüz, Amerikalı fərdi gimnast finalda algı ile hareketlerde mübarizə aparacak. Ancak grup hareketleri komandası hakkında eyni sözleri demək olmaz. Brezilya komandasının çıkışı başlayır A grupunda. Brezilya komandasının çıxışı ritmik latın ölkələri musiqisinə xas olan bir kompozisiya ilə tamamlandı. Təkrar kadrları izləyirik. Brazilya komandası dünənki yarışlarda 5 toplu hərəkətlərdə finala vəsqə qazanıb. Görək bugün onların nəticəsi necə olacaq? Və qalır təkcə 3 komandanın çıxışı. Bunlar Özbəkistan, Azərbaycan və Macarıstan komandalarının çıxışıdır. Və Braziliya komandasının halı elan olduqdan sonra Özbəkistan komandası səhnəyə dəvət olunacaq. Onlar çox sevinclidirlər. Çıxışdan sonra çox pozitiv əhval ruhiyyəyə sahibdirlər. 36'dan 1550 dəqiqədə elə yaxşı hal alacaqlarını gözləyirdilər. Heç də pis deyil əslində. Bu ana qədər olan sıralamaya görə onlar finaldadırlar, ancaq hələ 3 komandanın çıxışı qalıb. Biz də milli komandamızın